yoldaş prezidentimizə xahiş edirik ki, bu bahalığı yaratmasın. 150 manat maaş alıram, mən JEK-də işləyirəm. Bir dənə atasız bala böyüdürəm. Mən necə dolandırım, yeməyimə verim, avtobusu da bu yandan qaldırmışsınız, eləmişsiniz 30 qəpik. Mən ayıma 30 qəpikdən gör nə qədər pul eləyir. Uşaq oxuduram, atasız bala. Belə şey olmaz axı. Gündən günə qaldırırsınız. Bu yol pulunu niyə qaldırmışsınız? Xahiş edirəm, belə eləməm, nəzarət eləyin. Gündən günə də produkt qalxır. Özün kirayə qalırsan? Özüm kirayə yox, kirayə qalmıram, özüm təkəm. Çətindir mənə. Atam var idi, bir dənə qoca atam var idi, atam da rəhmətə getdi. İndi özüm təkəm, ərsiz adamam. Bir dənə qız uşağım var, o texnikuma qabul olunub. Onun da illiyi 600 manat. Mən 150 manatla, mən nətər dolanım. Xahiş edirəm, bu işi, işə baxarsınız. 150 manat maaş alırsan? 150 manat maaş alıram, dolana bilmirəm. Onun... Nə işləyirsən? Valla, o mən süpürgəsini eləyirəm, hələ bil ki, nədir, həyəti. O ilə dolana bilmirəm, xahiş eləyirik, bu işə nəzarət eləyəsiniz. Biz bu Bakı dövlətində nə maaş alırıq ki, siz belə eləyirsiniz, gündən günə qaldırırsınız. İndi də təzə eşitmişik ki, 30 qəpik yol pulu. Metrolu və avtobuzu. Metrona, avtobuz olub 30 qəpikdən. Belə olmazsa, prezident qardaş, sağla baxın bu işə. İndi, nəzarət eləyir. İndi nə istəyirsən, tələbin nədir? İndi istəyirəm ki, yəni ki, bunlar hamısı götürülsün. Dolana bilmir. Buna etiraz edirsən. Etiraz eləyirəm. Qeymət bağlaşmanı. Etiraz eləyirəm. Mən əgər, hə, özüm öz adımdan deyirəm ki, mən etiraz eləyirəm. Tək mən deyiləm. Yəni, əhalilər zülümlə dolanır. Ona çatdıra bilmirsən, o sahibə. Çatdıra bilmirəm. İnan Allaha, çatdıra bilmirəm. Dolansam, dolanaram da, dolana bilmirəm. İşığı var, qazı var, suyu var. Mən atasız bala böyüdürəm mən. Bu, milliyyət vəkili Aydın Mirzəoğlu deyib ki, bu 30 qəpik qeymət qalxmayına görə. Uşağıma aliment kəsiblər. Milliyyətə heç nə təsir eləməz. Onu qoy deyimə, qoy prezidentimiz də qulağına çatsın indi, Facebookda o da görəcək. Mənə uşağıma, mərkəmə 117 manat kəsib, polisə düşüb, icra verib polisə tapmırlar. Bilmirəm, əlaqədərdilər, nədirlər. 117 manatı mənim əlimə gəlmir, mənim aliment kəsiblər. Hansı icra şöbəsidir? Hacqabulda. İndi gəlib Bakıya, Yasamala gəlib. Veriblər polisə, Yasamal polisinə. Polisə də gedirəm, gəlirəm, deyir ki, tapa bilmirik. Mən qalmışam, bir dənə uşağımı mən dolandıra bilmirəm. Sözdə ki, gündən günə yol pulu, indi də eşitmişik ki, yol pulu qalxıb, 30 qəpik olub. Belə olmaz axı. Bu işə getməyə biz axı minməliyik də, belə olmaz axı. Yeməyimiz qalxır. Yol pulunu qaldırsan, axı dolana bilmirik. Fikirləşin ki, aldığımız nədir bu Bakıda?